Növbəti qonağımız isə artıq son aylarda həm televiz kanallarda bir çox verilişlərin qonağı olan, həmçinin gəlin aparın məhsulunuzu. Və həmçinin təbii ki, biz əgər varikoz xəstəliyindən danışırıqsa, artıq ölkədə ilk ağla gələn adlardan olan Xətai Estetik Klinikasının cərrah flebologu Məhəmməd Efendiyevi studiyamıza dəvət etmək istəyirəm ki, o bizə müasir yanaşmadan daha ətraflı məlumat versin. Buyurun, doktor. Salam, necəsiniz? Xoş gördük, çox sağ olun. Təşəkkür edirəm. Siz də populyarsınız, maşallah. Mən elə burada məndən popüler olun. Ekranda baxalım. Keçək ekrana. Mən götürüm bir dənə bizim planşetimizi və biz bugün varikoz xəstəliyinin ağırlaşmalarından danışacaq. Xəstə maşaçılar, sizin də suallarınız varsa 012-404-31-15 nömrəsində zəng edin və ya həkim alt xət işi Instagram səhifəsində suallarınızı ünvanlayın. Varikoz Baku dediniz. Bakı? Baku. Baku. Varikoz alt xət Baku Instagram səhifəsini də mən qeyd etmək istəyirəm. Çünki orada da həm nəticələr, həmçinin də sizə faydalı ola biləcək məlumatlar yayılıb ki, verilişi izləməyə vaxtı olmayanlar mütləq Varikoz Baku səhifəsini izləyib, oradan yeniliklərdən xəbərdar olsunlar. Buyurun, doktor, bugün gəlin ağırlaşmalardan danışaq. Ağırlaşmalardan danışaq. Varikoz xəstəliyi haqqında geniş məlumatlar var. Müxtəlif klinikalara müraciət olunur və düz edirlər, müraciət edirlər. Məsləhətdir ki, ümumiyyətlə, İnsanlar özləri varikoz xəstəliyinə müalicə olunmasınlar, çünki varikoz xəstəliyinə özləri müalicə edildikdə qeyri-profesional yanaşma olur və müxtəlif ağırlaşmalar gətirib çıxardı. Ağırlaşmalarda nəyə qeyd etmək olar? Varikoz damarlarının həddini artıq geniş şəkildə bürüzə verməsi estetik cəhətdən və bu estetik problemin sonra funksional problemə çevrilməsindən. Damarın genişlənməsi və aşağı ətraflarda ağrıların yenə daha da qabarı şəkildə artması və son həddə həminki damarda, aşağı ətraflarda durğunluğun artması və iltihabı proseslərin qoşulması və sonunda gətirib aşağı ətraflarda trofiki xoraların, hətta venoz qangrena deyilə, belə bir mövhum var və buna gətirib çıxartması. Buna görə də əhalidən ümumiyyətlə, cəmatına xaiş olunur ki, vaxtında cərrah flebologa müraciət etsinlər və vaxtında müalicəni alsınlar. Və ondan əvvəl də müəyyən müvafiq profilaktik tədbirlərə riayət etsinlər. Aydındır. Yəni, müraciət edəcəyimiz həkim cərrah flebolog olsun. Bəli, aşağı ətrafda ümumiyyətlə azacıq da olsa, şikayət varsa, ağırlıq deyək, ağrı deyək və yaxud da ki, səhti kapilların çıxması deyək ki, cərrah flebologa müraciət etməlidirlər. Çünki bəzi insanlar kosmetoloji prosedurlara üst tuturlar, kosmetologlara müraciət edilir bu problemin həlli üçün, amma müraciət etmək lazımdır cərrah flebologa. Çünki kosmetolog dərindəki problemi gözdən qaçırmış ola bilər. Burada özür istəyirəm, kosmetologlara da müraciət edə bilərik biz. Yəni, müraciət edək nə səviyyədə? Aşağı ətrafda görüləndə ki, artıq varikoz xəstəliyinin alamətləri qabarıq, üzə çıxmaq istəyir. Çalışmasınlar ki, bunu kosmetoloji cəhətdən tək müalicə etsinlər. Və məsləhət bilsinlər ki, cərrah flebologa yaxınlaşsın. Çünki cərrah flebologun nəzarətindən sonra və yaxud da müəyyən etdiyi bu prosedurdan sonra kosmetologun işləri daha da asanlaşır. Məsuliyyət bir anda keçir cərrah flebologun üzərinə. Çünki müxtəlif nüanslarla biz rastlaşırıq. Elə olur ki, uzun müddət kosmetoloji müalicə aparırlar aşağı ətraflarda. Lakin xəstənin nə əlində bir doplerografiya var, nə bir müayinə. Dərin damarlardan xəbərsizdir. Ümumiyyətlə xəbərsiz. Xəstə gəlir 2 il öncə müalicə olunub, aşağı ətraflar skleroterapiya olunub və yaxud da ki, hansı bir başqa müalicələrində deyil. Amma xəstənin əlində ümumiyyətlə heç bir müayinə yoxdur. Və biz xəstəni doplerografiya edəndə deyir ki, belə bir şey birinci dəfədə görürəm və çox siz dərindən yoxlayırız. Belə baxanda doplerografiya da nəyi görsədir? Daha dərində, prosesin daha dərində olması, daha dərində üzlə görsənməyən, gözlə görsənməyən ümumiyyətlə damarların daha dərindən yoxlanılması və daha profesional yanaşma. Məsəl üçün, klinikamıza xəstələr müraciət edir, səthi damarlarda genişlənmə var və baxırıq, müəyyən bir hissəsi xəstəyə deyirik ki, cərrah flebolog bu səviyyə qədər tam müalicə edəcək. Yəni ki, burada nə görsənilir? Həddindən artıq qabarıq damarlar, aşağı ətrafı və damarlar yaradılan səbəblər. Lakin çox səthi, həddindən artıq iğnənin keçə bilməyən yerdə, səviyyədə olan damarlar isə biz artıq öz kosmetologlarımıza deyirik ki, müraciət etsinlər və onlar müalicə etsinlər. Yəni, mərhələdən asılı olaraq. Bəli, mərhələdən asılı olaraq. Elə ağırlaşmalardan danışmışkən, bugün bu ağırlaşmalara müasir yanaşma necədir, doktor?
Ağlaşmalara müasir yanaşma bundan başlayaq. Biz bugünkü gündə Məhəmməd doktor Xətər Klinikasının adından və öz adından tam şəkildə Respublika əhalisinə müraciət edib və deyirik. Ümumiyyətlə, aşağı ətrafda olan xoralardan qorxmasınlar. Aşağı ətraflarda olan böyük problemlərdən qorxmasınlar. Venoz, əgər varikoz xəstəliyinə yaranmış problemdirsə və tam şəkildə müraciət etsinlər və tam şəkildə onlara kömək göstərmək iqtidarındayıq. Çünki bugünkü gündə Xətər Klinikasında dünyanın ən son olan müayinə cihazları və dünyanın ən son olan müalicə cihazları yerləşir. Və son olan, ən son metodu olaraq biz qavramışıq və bunu da əhali üzərində istifadə edə bilirik. Tam şəkildə və bunu aidin şəkildə deyə bilərik. Və bu müraciətlərdən sonra həqiqətən də xəstələr yaxınlaşır və deyir, demişsiniz, deyilmişik və edirik də. Həqiqətən çox... Deymişsiniz, indi göstərmişsiniz. Bəli, göstəririk də. Həkim işində. Çünki daha öncə xəstələr, məsəl üçün, hər hansısa bir şəkildə aşağı ətraflarda olan yaralardan ola bilsən müəyyən bir səbəbə görə yayınsaq da əvvələn, məsələn 10 il, 15 il, 20 il əvvələn, lakin bugün tam şəkildə biz istəyirik gəlsinlər. Burada onda biz, bilirsiniz necə eləyək, həm də endokrinologlara müraciət edək, həm də ümumi cərrahlara da müraciət edək ki, belə bir yaralı xəstəni uzun müddət, çünki onlar müalicə eləyirlər, biz bunu bilirik, görürük. Onlar da xəstələri düzgün yönəltsinlər. Yəni, hər sağalan xəstə sizin də özünüzün ağlığı deməkdir ki, düzgün yönəltdi və filan klinikada, filan müayinə edə bu sağaldı. Həkim kollegalara elmi cəhətdən bir müraciətim var. Müraciət nədən ibarətdir? Aşağı ətraflarda uzun müddət, əgər varikoz əməliyyat olmuş, varikoz xəstəlik xora sağalmırsa, deməli, aşağı ətraflarda perforant damarlarda böyük problemlər var. Perforant damarlar nədən ibarətdir? Dərin damarlar, səthi damarlar arasında olan keçid. Və həminki nahiyyədən qan işlədiyinə görə, həminki damarlar tam yanmadığına görə, ona görə trofiki xoralar sağalmır və yaxud da sağalırsa, müvəqqəti sağalır. Bugünkü gündə tam imkanımız var ki, ultrasəs müayinəsinin altında lazerin müxtəlif növlərinə istifadə etməklə və yaxud da ki, eho skleroterapi edirlər, bundan istifadə etməklə, həmin ki, perforant damarları biz bağlayaq və perforant damarını bağladıqdan sonra göz qabağında 20-25 gün ərzində, hətta 15 gün ərzində aşağı ətrafda yenilik yaranır. Toxumalar yenilənir. Qabığın dəyişməsi, qabığın dəyişməsindən sonra göz qabağında görsən ki, yara sağalır. Bu cür məsəl üçün xəstədə 25 günə bu cür effekt veribsə, az deyil. Çox gözəl, təbii ki. Bəli, indi müəyyən... Aylarla, illərlə bu xəstələr müalicə alırlar. İllərlə. Bir də maddi tərəfində deyək ki, ekonomik olaraq da bu daha sərfəlidir. İllərlə o mazdara, tabletikalara, bilməm nələrə, nələrə, nə qədər də pullar xərclənir. Pul da az getmir. Pul da az getmir, çünki... Sarğılar. Üzr istəyirəm, indi adlarını çəkmək istəmirəm. Trofiki yaralar üçün istifadə olunan dərmanlar bahadır. Bu yaxınları da Amerikan istehsalı və yaxud hansısa bir istehsal olan bir həb təklif eləmişlər mənə. Dedim, ehtiyac yoxdur ona. Trofiki xoralarda istifadə etmək, üzərini müəyyən bir vaxt tutmaq və sual da verirəm ki, bəs bunun dərindəki problem qala-qala üzərinə qoymaqla bir müvəqqəti parasibinət çəldə eləmək olar. Yəni ki, kökündən həll eləmək lazımdır məsələni. Kökündə də həll etmək üçün nə lazımdır? Bugünkü gündə müasir filibolqa. Ən müasir texnologiya, ən müasir müayinə cihazı və ən müasir və dünyada bir nömrə olan lazer cihazı. Hansıdır o? Biolitek. Biolitek. Bəli. Mən onu biolitek deyildim. Yox, biolitekdir. Bəli, biolitek başqasıdır, biraz başqasıdır. Bəli. Volison. Bu Doppler cihazıdır. Bəli, Doppler. Volison Y8 ən son. 8 da çıxıb. Bəli, Y8. Y8. Bəli, ən son Xətər Klinikasında Logic, bilirsiniz. Əməliyyat vaxt istifadə edirik və ən son olaraq Biotekin özündən istifadə edirik. Və bunlar bizə imkan verir ki, xəstəni tam şəkildə müasir standartlara uyğun olaraq və Amerikada, Almaniyada, Avropanın digər ən inkişaf edilmiş ölkəsində və inkişaf eləmiş ən öndə gedən klinikasında istifadə edilən metodu və müayinəni, müalicəni biz öz xəstələrimizə bugünkü gündə Bakı şəhərində, Azərbaycanda tətbiq edə bilək. Və bununla bağlı, əziz tamaşaçılarımız, müraciət edirsiniz Xətər Estetik Klinikasına, damar cərrahisi şöbəsinə, cərrah filibolog Dr. Məhəmməd Efendiyevə və deyirsiniz ki, doktor, siz dediniz ki, biz Xətər Klinikası olaraq və mən Məhəmməd doktor olaraq bu problemin həlli üçün buradayıq. İndi
xahiş edirəm, mənim problemimi həll eləyin. Və bildiyim qədərlə həkim qəbulu ödənişsizdir. Həkim qəbulu ödənişsizdir. Hələ də davam edir bu aksiya. Sağ olsun, Xətai Seçi Klinikası. Və gedin, ən azından bir dərdinizi danışın, bir damarlarınızı göstərin ki, həkim sizi düzgün yönəltsin və problemin həllinə haradan başlamaq lazımdır, bu məsələlərlə bağlı sizə məlumat versin. Hansı problemlərlə müraciət edə bilərlər? Bir daha sadalayaq ki, tamaşaçılarımızı daha aydın olsun. Aşağı ətraflarda başlayaq, sadədən mürəkkəbə doğru. Aşağı ətraflarda ağırlıq, ağrı hissiyatı, hətta aşağı ətrafda heç bir iz olmadan da olsa müraciət etsinlər, biz daha dərdən müayinə edək. Kapilların çıxması, kapilardan sonra daha qabarıq venaların üzə çıxması və aşağı ətraflarda olan yaralar vaxtı klinikamıza müraciət etməsi. Yaralara bəzi hallarda, hətta həkimlərin də səhvləri olur, səti dəri problemi kimi yanaşırlar. Elə xəstə olub ki, məsəl üçün, xəstənin ətrafında varikoz genəlmə yoxdur, səti vizual olaraq baxdıqda. Lakin xəstənin aşağı ətrafında yara əmələ gəlib artıq və uzun müddət dəri xəstəliyi kimi müalicə olunur. Dəri həkimlərimizə müraciət edirəm. Ümumiyyətlə, lazımdır ki, məsləhətdir ki, daha dərindən yoxlamaq, venoz sistemi yoxlamaq, venoz sistemdə olan problemlər çox gətirib belə hallara gətirib çıxardır. Ona görə müraciət edirik, bu hallar olanda klinikamıza müraciət etsinlər. Və onu qeyd etmək istəyirəm ki, ümumiyyətlə, xəstəliyin yüngüllüyünə asılı olmayaraq, dərəcəsinə asılı olmayaraq, yaşından asılı olmayaraq, 25-23 yaşdan tutmuş, 78 yaşına kimi xəstələr... Yaş məhdudiyyəti yoxdur müalicə üçün. Məhdudiyyəti yoxdur və ən əsas nədən ibarətdir? Bu xəstələrin heç biri, hətta ağır formasından götürən heç biri ümumiyyətlə, klinikada yatmaq yoxdur. Yatmır, hətta bu xəstələrdə yatmaq. Bəli, bəli, bunların hamısı əməliyyətdən sonra, əməliyyət qurtaran kimi, harca 10 dəqiqə, 15 dəqiqə, yarım saatdan sonra artıq gedə bilərlər evlərinə. Müvafiq evdə 2-3 günü ərzində nə edəcək, müvafiq olaraq bir müalicə yazılır və bu müalicə qəbul etmək şərti ilə evə yazılır. Yəni ki, xəstə tam şəkildə yataq rejimi olmur. Xəstə evdə gəzməlidir, gündəlik, mənə soruşanda bəs evdə nə edək, deyirəm, gündəlik həyatdə nə edirdiniz? Biraz daha aktiv olaraq ona edək. Bəli, aktiv olmaq lazımdır, çünki artıq damarlar içərdən tam şəkildə lazerlə həll olunub və onun yenidən açılması ümumiyyətlə mümkün deyil və Biotek firması tam qarantiya verir, biz də ona uyğun olaraq tam qarantiyamızı veririk və belə bir faktlarda rastlaşmamışıq ki, ümumiyyətlə, endovenoz lazer ablasiya əməliyyatından sonra yandırılmış damarlar yenidən açılsın. Amma burada bir tək aparatı da üzə çıxarmaq lazım deyil, sizin də əməyiniz, işiniz az deyil. Çünki aparatı işlədən həkimin də profesionallığı çox önəmlidir ki, o lazerin yəqin ki, müəyyən gücü var ki, müəyyən sürətdə verə bilərsiniz həmin damara, onu siz seçirsiniz. Burada işimiz nədən ibarətdir? Ümumiyyətlə, xəstənin ayağını tam topografi etdikdə, müayinə etdikdən sonra biz əməliyyata başlayanda xəstənin damarlarının diametrinə uyğun olaraq, müvafiq olaraq müəyyən bir ölçünü götürürük və ora uyğun olaraq enerjinin dərəcəsini götürürük və ona uyğun olaraq qeyd edirik. Yəni, çox götürmək olmaz, artıq müəyyən bir fəsadlar verər, az da olsa həminki damarın qapanmasına yol verməz. Və buna uyğun olaraq tam profesional şəkildə yanaşmaq lazımdır. Profesionalizmdən bir nədən asılıdır, ümumiyyətlə, ultrasəs müayinəsini, biz cərraf reabilitolog olsaq da ultrasəs müayinəsini mən gərək mükəmməl biləm ki, həminki vaxtı... Siz özünüz baxırsınız müayinəyə. Bəli, bəli, özüm də baxıram. Həmkarımız da kömək edir. Yəni, biz mükəmməl bilməliyik ki, orada artıq heç bir nüanslara, problemlərə yol verməyək. İnan mənə, burada iş kənardan sadə görsənir. Xəstə gəlir klinikaya, əməliyyətə götürür, əməliyyətə qurtaran kim hamı sevinir. Özəl deyilə ki, elə bir əməliyyət olmamışıq. Amma işimiz həddindən artıq yüksək səviyyədə, yüksək səviyyədə dəqiqliyi ilə olmalıdır ki, artıq heç bir fəsadlara yol verilməsin. Yəni, o sistem o qədər düzgün qurulmalıdır ki, ki qurmusuz artıq. Ümumiyyətlə, ultrasəs müayinəsinin altında... Saat kimi hər kəs öz işinə bilsin. Bəli, bəli, ultrasəs müayinəsinin altında da iş həddindən artıq dəqiqliyi ilə yerinə yetirilir və xəstədə heç bir fəsad vermir. Aydındır. Və tamaşaçımız yazıb ki, salam, mənim anamda da belə bir problem var, şəkərli diabet xəstəsidir, amma ürəyində də problem var. Bu əməliyyat əks göstəriş deyil ki. Məsəl üçün, çox maraqlı sualdır. Yanaşı xəstəliklər olanda. Bəli, belə müraciət edək də. Xəstə, bizim bu endovenoz lazer ablasiya əməliyyatında narkoz verilmədiyinə görə, əməliyyat yerli kirləşmə altında olduğuna görə, bu cür xəstəliklərdən qorxmağa ehtiyac yoxdur. Şəkər xəstəliyindən, çünki şəkər xəstəliyi də varsa xəstədə müəyyən bir vaxt, 1-2 gün, 3 gün əvvəl müəyyən bir hazırlıq gedir və sonra heç bir qorxusu yoxdur. Bundan əlavə, əgər ürək xəstəliyi varsa, məsəl üçün, bugün bir xəstənin götürəcəyi əməliyyata ürək infarktı keçirib, miokard infarktını keçirib,
Amma indiki halda heç bir problem yoxdur, vaxtı ilə keçirib. Ancaq narkozla olsaydı, müəyyən bir fikirə gedərdik, müəyyən bir fikirləşərdik, nə səviyyədə edək, necə edək, narkozun müddətini qısa edək, belə. Bəzi xəstələr, məsəl üçün, səyirici aritmiya deyək, həddindən artıq qorxulu, paroksimal taxikardiya deyək və bu cür hallarda ağır onkoloji xəstəliklər deyək, kəskin vaxtlarında bu halda məsləhət deyir. Lakin, məsəl üçün, onkoloji əməliyyatı keçirib, xəstələrimiz çox olub, onkoloji əməliyyatı keçirib, onkoloji əməliyyatdan sonra kimyəvi terapiya almalıdır. Amma aşağı ətraflarda varikoz genəlmiş damarlar var, qabarıq şəkildə və yaxud müxtəlif şəkildə. Məsləhət edirlər, özləri də həkim, onkologlar məsləhət edirlər və göndərirlər bizə. Biz endovenöz lazer ablasiya əməliyyatı etdikdən sonra təkrarən onkoloji müvafiq olaraq ximioterapiya deyə, şüa terapiyası bunları keçirlər. Aydındır. Yəni, burada da yanaşı olaraq aparıla bilər. Bəli, çünki o nəyə görə aparılır? Paralel deyilən olan işindən sonra biz görürük. Nəyə görə aparılır? Çünki aşağı ətrafda varikoz genəlmiş damarlar olduqda ximioterapiya da vaxtı müvafiq tromblar əmələ gələ bilər. Tromların olmaması üçün və yaxud da tromların qopmaması üçün, həyatı vacib problemlər yaratmaması üçün məsləhət edirlər ki, endovenöz lazer ablasiya əməliyyat edək, biz də edirik və sonra xəstə öz müvafiq olaraq onkologların yanında müvafiq müalicələrini alır. Aydındır. Mənə maraqlıdır. Siz yaxşı dediniz. Biz ümumiyyətlə, bu varikoz xəstəliyi ilə bildiyim qədərlə əhalinin 30-40%-ində rast gəlinir. Mən istərdim kişi və qadınlarda, istəyirsiniz gəlin əyləşək bizim burada işimiz bitdisə. Bəli. Mən də biraz dincənim. Dedi, aktiv olmaq lazım. Deməndir ki, aparıcını saat yarmaya üstə saxlayın. Doktor, maraqlıdır. Məsələn, qadınlarda daha çox rast gəlinir. Bunun səbəbləri bəllidirmi? Və rast gəlmə sıxlığı nə dərəcədədir? Və faktorlar, niyə biz bu problemlə daha çox rastlaşırıq? Aydındır, rast gəlmə faktoru sıxlığı belə deyək. Qadınlarda aydındır, üst qadına birində, kişilərdə 12-dən birində. Faktorlarda ki, bizim, ola bir faktor deyim mən sizə, məsəl üçün, Rusiyanla bizi nəzərdə fərq edəndə görürük ki, bizi daha qabarıq şəkildə problemlər olan xəstələr daha çoxdur, nəinki onlarda. Məsəl üçün, əlaqə saxlayırıq da, bizdəki xəstələri görəndə müvafiq elektron poçt vasitə saxlayırıq, deyirlər ki, bu cür xəstələr sizdə olur. Onlar uzun müddət, məsələn, il ərzində bir-iki xəstəni gördüyünü biz haradasa hər həftə görürük. Bu da gec müraciət edir bir. Ümumiyyətlə, qadınlarda artıq qadın olması onu göstərir ki, həmki insanın varikoz xəstəliyi tutulma ehtimalı var. Bu statistikadır. Onun keçirdiyi yaşayış tərzi, məsələn, oturaq həyat. Ondan əlavə, həm qadının hamilə olması. Xəstə yaxınlaşır, qadın yaxınlaşır, sual veririk, neçə uşağı olub, evlisizmi? Bunların hamısı şərtdir. Bundan əlavə, yaşayış tərzi qeyd edə bilərik, iş şəraiti. Ayaq üstə durmağı əvvələ, məsəl üçün, çox nəzərə tutulur ki, həm ki, pasiyent ayaq üstə çox durur və ona görə aşağı ətrafda varikozda problemlər yaranır, varikoz xəstəliyi yaranır. Lakin oturaq həyatın özü də böyük bir problemlər yaradır, çünki ofisdə əyləşəndə və yaxud da ki, müəyyən bir yerdə çox əyləşəndə gün ərzində həqiqətən də durğunluq yaranır aşağı ətraflarda. Ən yaxşısı orta haldır. Orta hal nədən ibarətdir? Gəzmək. Gəzmək. Hər gün? Hər gün gəzmək. Həddindən artıq çox qaçış da düzgün deyil. İstər-istəməz həminki aşağı ətraflara, venalara, əzəllərə böyük bir yük düşür. Bəli. Onsuz da bütün gün qaçmaq olmur axı. Təsəvvür edin, biz böyük yük salırıq aşağı ətraflara, sonra uzanıb uzun müddət dincəlirik. Və yaxud da buna görə aşağı ətraflarda rezonans yaranır. Bəli. Və bunu qeyd edə bilərik biz. Kişilərdə adətən baxırıq, daha qabarıq çıxır. Daha qabarıq çıxır və qadınlarda iki ayaqlarda çox problem olursa, kişilərdə adətən bir ayaq, bir ayaq yaxınlaşırlar. Bəli, bunun da böyük bir baxırıq ki, hansısa bir elmi əsası var. Çünki yəqin ki, bir ayağa adətən də sol ayaqlarda fikir verir ki, çox sol ayaqlarda olur. Bu irsən kişilərdə daha çox rast gəlinir. İrsən və fiziki işlə məşğul olduqlarına görə, ola bilsin, bir ayaqların daha çox güc verirlər və yaxud da ki, işləyirlər, işinə də çox asılı ola bilər və daha qabarıq şəkildə rast gəlinir. Lakin bunlardan asılı olmayaraq, daha qabarıq olması və yaxud da ki, az olması tam şəkildə köməklik göstərə bilirik. Aydındır. Bizim son 3 dəqiqəmiz qalıb. Əziz tamaşaçılar, bir daha nəzərdə çatırım ki, qonağımız Xətai Estetik Klinikanın cərrah-flebologu Dr. Məhəmməd Əfəndiyidir. Siz də
Neçə dəqiqə? Əməliyyat nə qədər sürür? Əməliyyat yarım saat çəkə bilər, bir saat çəkə bilər. Siz də qısa bir zamanda ağrısız, kəsiksiz, narkozsuz, ayağınızdakı o damarlardan, o trafik xoralardan, yaralardan qurtulmaq istəyirsinizsə, heç düşünmədən birbaşa gedirsiniz Xətai Estetik Klinikasının flibologiya şöbəsinə, damar cərrahisi şöbəsinə və Məhəmməd Efendiyev tərəfindən bu problemi aradan qaldırıb, növbəti gün normal həyatınıza davam edirsiniz. Yəni, o illərlə, aylarla, dərmanlara, mazlara, o coğravlara verdiniz pulu bir dəfə verirsiniz və bu əməliyyatla bir dəfəlik bu problemdən qurtulursunuz. Düz dedim? Bəli, Tuxan, təsəvvür edin ki, xəstələr gəlir əlində siyahına. Böyük siyahı əlində dərman, 7, 8, 9, 10 dərman, sistemlər köçürürlər. Və sistemin aşağı ətrafın varikoz xəstəliyini köçürməyi anlaşılmaq. Yox, bilinmir. Nəyə görə köçürürlər? Aşağı ətrafda varikozdur. Əgər aydındır, intoksikasiya varsa sistemi köçürülsün. Lakin aşağı ətrafda varikoz xəstəliyi varsa, burada sistem köçürməyin mənası yoxdur. Təsəvvür edin, xəstələr, məsəl üçün, baxırıq aşağı ətrafının varikoz xəstəliyidir, dərin venada problem var, dəraltı vena deyək, problem var, əməliyyat lazerlə göstərişdir, endovenöz lazer laborasiyasını göstərişdir və xəstə dəfələrlə deyək ki, indi imkan yoxdur, vaxt etibarilə və yaxud da müəyyən səbəblər etibarilə imkan yoxdur əməliyyat elətdirməyə, hər hansı bir dərman yaz. İnan, mənə yazmıram, yaza da bilmirəm. Məsləhət edirəm, maksimum müəyyən bir vaxt aşağı ətraflar üçün corablar giyinə bilər. Yəni ki, artıq burada dərmanın heç bir effekti yoxdur, heç bir mənası yoxdur, ağırlaşma yoxdur da, yəni ki. Və xəstənin dərman içməyi, özlərinə deyirəm, deyirəm, artıq mən o dərmanı yazsam, birincisi effekt verməyəcək, ikincisi də Məhəmməd doktorun yazdığı reseptin heç bir effekti yoxdur. Adını üstümə ala bilmərəm. Bəli, bəli, mənası olmur. Əgər ultrasəs müayənəsi altında biz artıq görürsə, tam şəkildə varikoz xəstəliyi diagnozu qoyulubsa, böyük dəraltı veyində problem varsa, artıq endovenöz lazer ablasiya əməliyyatı etmək lazımdır. Və endovenöz lazer ablasiya əməliyyatı haqqında məlumat əldə etmək üçün Xətai Estetik Klinikasının Instagram səhifəsinə, saytına və həmçinin də varikoz alt xət Baku Instagram səhifəsinə də daxil. Mən bayaq az öncə onu like etdim. Sizə də tövsiyə edirəm ki, məlumatlanın. Bugünlük bu qədər. Çox sağ olun. Mən bilirəm ki, profilaktik məqsədlə müraciətlərin sayı artıb. Sağ olun ki, faydalı məlumatları ötürdü. Siz isə özünüzə yaxşı baxın. Sağlamlığınızı sağlam ikən qoruyun. Salamat qalın.